Əsəd Əsədli yazır, salam, axşamınız xeyir, dəyərli alimlərimiz. İki sualım olacaq. Bəqərə 89-un təvəssül ilə əlaqəsi varmı? Bir də Seyidi xanım Zəhradan keçdiyi halda nə üçün ana tərəfdən keçmir övladlara? Bax, belə bir suallar. 89. Bəqərə 89-cu ayə, bir də gözür istəyirəm. Ayə nə, bir baxım, mövzu nə olduğunu bilmirəm. 89 və təvə ilə hin vəsilə deyil. Yo yo, vələmə cəhəm kitabı min indəllah, müsaddiq aləmə məhəm, kənu min qəbil yəstəftihunə ələlədiyinə kəfəru, vələmə cəhəm mağrafu, kəfəru bih, və lə'anətullah ələl-kəfirin. Deyir, onlara kitab gəldi Allah tərəfindən, müsaddiq aləmə məhəm. Bu, Peyğəmbərdən öncə olan bir qövm haqqındaydı ki, onların kitab gəlmişdi, bizim Peyğəmbərə də kitab gəldi, deyir, o kitab onların kitabını təsdiq edir və müsaddiqun limə məhum, yəni təhrif olunmamış o kitabı təsdiq edir, o Tövratı, yəni Tövrat çünki təhrif oldu, axı, deyişildi. Kənu min qəbil yəstəftihunə ələləzinə kəfəru fələmmə cəhum mağarafu kəfəru bih. Deyir, ondan öncə də onlar nə inirdilər? Mən izahını deyirəm sizə. Bir qrup insanlar gəlmişdilər, Mədinədə məskən salmışdılar, Peyğəmbərin gəlişini gözləyirdilər, Bəni İsraildən olanlar. Amma deyir, gəldikdə Peyğəmbər, fələmmə cəhumə arafu kəfərubih. Peyğəmbəri gördülər, tanıdılar, amma nə edilər? Dandılar yenə də. Arafu kəfəru. Görünən budakı insan hər bildiyinə əməl eləmir, təkcə bilgi kifayət eləmir. Ona görə dini mətinlərimizdə həm bilgi ilə bağlı buyruq var, Allahdan bilgi istəyin, həm də onu icra eləmək üçün Allahdan tofiq istəyin deyiblər. Baxın, adam bilir, bəzi vaxtlar addım ata bilmir. Onun Quran-ı kəndə ayə var ki, Rabbi zidni elmə, birinci mənə elm ver, başqa ayda buyur, Rabbi səbbit əqdamına, güc də verə ayaqlarıma gedin. Təkcə elm kifayət eləməz. Elm öz yerində gələk, ayaqlarında da birinə olsun, səbat olsun ki, hərəkət edəsən. Ona görə əziz peyğəmbərlərimiz Allah tərifini Quran-ı kəndə deyir ki, ulil əqdi vələ əbsar. Peyğəmbərlər tərifliyidir. Niyə? Olan iki dənə xüsusiyyətləri var. Bir, gözləri var. İki, əlləri var. Göz bizə də var, əl bizə də var. Hansı gözdür o? Haqqı görən gözdür. Hansı əqdiyyətdir o? Məzlumun başına sığal çəkən, yaxşı, ya məsələn, məzluma əlindən tutub yerdən qaldıran əl. Yaxşı. Yəni, biri nəzərə ağıl, biri praktika ağılına bağlıdır. Yəni, həm iradələri var, bir, həm də haqqı görən gözləri var, iki. Sirat üçün də bu ikisi şərtdir. Ehdənə sirat-əl-müstəqim ki, biz deyirik, Allahım bizi sirat-əl-müstəqimə yönəld. Hədisdə var ki, sirat-əl-müstəqim tükdən nazik, qılıncdan itidir. Tükdən nazik, yəni haqqı görmək bəzi vaxt çox çətindir. Qılıncdan itidir, yəni o qılıncdan itinin üstünə necə getmək olar, çox çətindir. Yəni, həm Allahdan biz nə istəməliyik? Həm istəməliyik haqqı görməyi bizə nəsib eləsin, həm də istəməliyik ilah və Rəbbimizə haqqı icra eləməyi nəsib elə. Məsələn, yenə dənə Musa Peyğəmbər qovma haqqına deyir ki, cahədu bihi və istəyqənətə ənfusuhum. Deyir, dandılar Peyğəmbəri, halbuki yəqin bilirdilər ki, o düz deyir. Deməli, yəqin biləndən sonra danmaq da mümkündür. Deməli, bilgi hər şey həll eləmir. Bilgi ilə yanaşı, insan bilgi ilə yeməlidir. Əməl eləmək üçün bir gücü olmalıdır, iradəsi olmalıdır. Ona görə ağlı bölürlər iki qismə. Nəzərə ağıl, praktika ağıl. Nəzərə ağlın dostu dəlillərdir, düşməni şübhələrdir, şübhələrdir. Praktika ağlın dostu əməl eləməkdir, bildiyi və əməl elə. Bildiyi və əməl elə. Və düşməni nədir? İnsanın başı eşşirətə, dünyaya, yalnız maddi maraqlarına qarışmasıdır. O da onun düşmənidir. Bunu keçdim. Deyir ki, kəfəru fələmmə cəahum mə arəfu kəfəru bih fələnətullah ləl kəfirin. Xülasə nə oldu? Gördülər, bildilər haqqdır, amma qəbul eləmədilər. Niyə? Çünki maraqlarına uyğun deyildi. Görə Peyğəmbər olan istədiyi Peyğəmbər deyil. Əslində, onlar Peyğəmbəri gözləmirlər. Öz istəklərinin intizarındaydılar. Öz nəfsi istəklərinin intizarındaydılar. Onlar əbd deyildilər. Onlar Peyğəmbəri istəmədikləri kimi görəndə inkar elədilər. Ümumiyyətlə, bəzi insanların xüsusiyyəti budur ki, səni o zaman sevəcək ki, sən onun hər sözünü təsdiq elə. Sən ona irad tutma, sən onu tənqid eləmə. Batil edəsə onu tərif elə. Həmişə ona sığal çək, həmişə onu tərif. Belə adamı sevir. Vay o gündən ki, bir dənə sözünün müqabilə söz deyəsin.
İnsanlar əslində onu sevmir, özünü sevir. Belə deyək də, yalnız öz nəfsi istəklərlə yaşayır, duyğuları ilə yaşayır. Və onu İnsan gəlir, tərif edir, yəni bəli, sevir. Və o da o cürlə yaşayır. Bu aya, bilməm, təvəssülə necə əlaqələndirirlər? Təvəssülə deyildir bunun əlaqəsi. Təvəssülə bağlı ayələrimiz var öz yerində. Amma bu aya Peyğəmbərdən öncə gələn o qövmdən danışırdı ki, Mədinədə məskən salmışlar. Üç dənə Bəni Nəzirdir, Bəni Qureyzə idi, Bəni Qaynuqa. Üç dənə qəbilə idi, belə deyək, tayfa idi. Bu bir ayət. İkinci sual idi. İkinci sualı da bir də Seyidi xanım Zəhradan keçdiyi halda nə üçün ana tərəfdən keçmir övlada? Bilmirəm, Seyidi ümumiyyətlə Bəni Haşimdən deyirlər, gəlir. Onda o haqqında bir bəhs eləmək lazım bu öz yerində. Bir də ki, yəni anası Seyid olan Seyiddir də, yəni Həzrət Zəhra balasıdır. Amma indi bir dənə xüms mövzusu var, onu ilə bağlı fikri baxımdan, məsələn, xüms ona vermək olmaz bu mənada, onu söhbət edirlərsə, o məsələn fikri tərəfidir. Amma yenə də Həzrət Zəhra balasıdır, Seyiddir də, yəni xoşalını olsun, şükür olsun Allaha, ona nəsib olub. Hazır yer gəlmişsən, Bəni Haşimdən Üməyyəyə çatmır da. Yox, yox. Üməyyə Şəmsdəndir. Əbdülşəmsdən. Şəmsdən gəlir. Haşimdən gəlir Əbdülmüttəlib. Abdullah bizim Peyğəmbər. Abdullah bizim Peyğəmbər. Bax, bəs Abdullahın qardaşları. Abdullahın qardaşı da olur, belə deyək. Bəni Əbdülmüttəlib. Yaxşı. Abbasilər özlərinin seyidi hesab edirlər. İndi onun haqqında da onların seyid olub olması özü bir dənə müzakirədir. Bəli, bəli, onlar da deyirlər ki, Haşimdən olduğuna seyid sayılırlar. Amma indi fikrə olaraq xüms çürüyorsa, o da bir dənə fikrə bir mövzudur. Aydındır. Mən o fikrə tərəfini sualını vara versinlər. Bəli, Asiya, çünki Abdullahın bir övladı bizim Rəsul-i Əkrəmdir. Sonra Abbas var, orada da o nəsildə var, düzdür. Bir neçə dənə övlad var da. Hə, davam edin. Gözəl. Asya Asimova yazır, 313 nəfər yoxdur deyənə Həzrəti Mehdi gəlmir. Təkcə 313 nəfərin olması deyil, bu fərd deyil də. Yəni, camiyə yetişməlidir bir həddə ki, imam zamanını qoruya bilsin. Bəziləri bunun üstündə çox qalırlar. Elə bilirlər ki, bunlar tamamlansa say, imam bəli, zuhur bəli, edir. Belə deyə də, yəni, bütün dönəmlərdə görürsünüz ki, imamlarımızı ya zəhərlədilər, ya İmam Hüseyin əleyhissalamı şahidə yetişdi, Əmirülmöminin şahidə, o bir imamları zəhərlədilər. Bir dənə imamımız qeybə çəkildi ki, o da bəli, bir camiyə, bir cəmiyyət, ümmət imam zamanını qorumaq həddinə yetişə bildikdə imam zaman zühr edəcək. İnşallah. Xəyal qardaş yazdı, salam. Nəmil 40-cı ayədə, buyurulan ayədə taxtı Süleyman Peyğəmbərə gətirən kim idi? Nəmil surəsi, Nəmil 40-cı surəsində ayədə. 40-cı ay, o bir ayə, baxım hələ zəhmət olmasa, bəli, bəli, Asəf ibn-i Bərxiyyə olacaq, onu deyirlər, bir də ayədə baxım zəhmət olmasa, Təffətə ayni ayəsi olmalı. 377, 40-cı ayə, bəli. Zəhmət olmasa gözləyin. Mənə o səhifəni də yazıb dostlar tez göndərsələr ki, mən cəmatın vaxtını almayayım burada. Nəmil 40-cı ayə. Ya Allah. Qalə ləzi indəhu ilmu minəl kitab. Bəli, bəli, bəli. Bu ayə Asif Bərxi haqqındadır. Ki, Süleyman Peyğəmbərə dedi ki, özə deyir, ilmu minəl kitab. Kitabdan müəyyən qədər məlumatı. Tam məlumat deyil. Tam məlumatı deyildi. Çünki müəyyən qədər bilirdi, o da qeybi elmə məlumatlı insan idi, mənəvi bir gücü, qüdrəti var idi. Dedi, mən gətirə bilərəm taxtı, o Asəfin Bərxiyadır. Bir dənə də Əmirülmümin haqqında var ki, deyir, kəfə billahi şəhidən, Allahın sənə şahid olması Peyğəmbər yetər, bir də o kəs ki, kitabı bilir. Deyil mi, kitabdan biraz bilir, kitabı bilir. O şahiddir ki, sən Peyğəmbərsən. Niyə o şahiddir? Çünki o Hira mağarasında Peyğəmbərə peyğəmbərliyi veriləndə Əmirülmöminin də orada idi. Peyğəmbər Əmirülmöminə dedi ki, mən gördüyümü gördün, işitdiyimi işitdin, amma peyğəmbər deyilsən. Sən şahid oldun ki, mən peyğəmbərəm. Allah da bizim peyğəmbərliyi narahat olma. Sənin iki nəyə şahidin var? Mən varam, bir də Əli var. O yüzden ayda deyir ki, elmul kitab onun yanı, kitabın bütün elmi onun yanındadır.
Neyin ki, bu ayda fikir verin, deyir ki, qalələzi indəhu ilmu minəl kitab. Kitabdan biraz bilir. Min, ərəb dilində 5 dənə mənası var. Ərəb dilinin qramatikasını oxuyanlar bilirlər. Bir mənası da bəz mənasındadır. Yəni, bəzul kitab. Kitabın bəzisini bilir, tam bilmir. O da hədisdə gəlir ki, nə qədər bilirdi. Amma əmirül müminindən deyəndə ilmul kitab deyilir. Kitabın elminə əhatəsi var idi. Görün, əmirül müminin kimdir? Aydındır. Hazır, maraqlı deyilmi? Süleyman peyğəmbərin yanında olan bir şəxs, cin tayfəsindən də deyildi, insan idi. Bəli, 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 bəli. Bu qeyri-adi bir hadisə baş verir. Burada təbii ki, taxtı çox uzaq bir məsafədən gətirməsi falan adi bir şey deyildi də, təbii bəli, ki, kəramət malik idi. Hə. Bəli, bəli. Deməli, Süleyman peyğəmbərin yanındakı bir şəxs, əgər belə bir şeyi bacarırsa və onu məsələn tərifində bir söz danışsan falan. İndi bu Quranı qəbul edən bəzi müsəlmanlardan danışıram da məsələn. Amma bizim peyğəmbərimizin yanında olan İmam Əl-Əl-Əsəlamın onun fəzilətlərindən danışanda biraz xətirlərinə dəyir bəzilərinin ki, nə qədər siz əlidən danışırsınız. Bəli, bəli, bəli. Axı Süleyman peyğəmbərin və bəziləri qəbul etmək istəmirlər Əl-Əl-Əsəlamın o bəzi xüsusiyyətlərini. Axı, burada Quran özü deyir də, məsələn, Süleyman peyğəmbərin yanında olan bir şəxs bu işi bacardı. Bundan tərif edir, bundan danışırsa əgər, biz Əl-Əl-Əsəlamla danışanda niyə xətirlərinə dəyir? Bəli, də olur belə insanlar. Bəzi insanlar ümumiyyətlə bir səbəbi budur ki, Əmirül-Mömininlə bağlı içlərində məhəbbət yoxdur. Zahirən özlərini sevən kimi göstərirlər. Bu bir. Bəzi insanlar amma bilmirlər. O qədər onlara təbliğat olunub ki, ona görə bir söz deyəndə görsən deyir, niyə hələ əmirül müminlər? Yəni bu Quran xəttinin zidd deyil, ondan danışmaq. Heç zidd deyil, əlbəttə Peyğəmbərin belə tələbəsidir də əmirül müminlər. Əlindən su içib, uşaqlıqdan Peyğəmbərin yanında olub. Əmirül müminlər Peyğəmbərin ən böyük möcüzəsidir. Möcüzələrindən biridir, belə deyilir. Bir möcüzəsi Qurandır, bir möcüzəsi Əmirül Möminindir. Ki, biri natiq Qurandır, biri samit Qurandır, biri danışan Qurandır, biri bax bu şəkildə olan Qurandır. İkisi də Peyğəmbərin, belə deyilir, möcüzəsidir də. Yəni, biri bax bu cür nəli, Allah bir möcüzələr nazir edir bizim Peyğəmbərimizə. Və ona görə də Peyğəmbər Əmirül Mömin haqqında Quranda nəfs Rəsulullah ayəsində, Peyğəmbərin canıdır. Əmirül-Mömin Peyğəmbərin canıdır. Peyğəmbərin əxlaqı haqqında xanımlarından birindən soruşurlar ki, Peyğəmbər necə əxlaqı yiyəsi idi? Xoş olsun adama ki, onun həyat yoldaşı o tərifliyətə. Dedi, xulquhu əl-Quran, əxlaqı Quran idi. Nə oxuyursunuz, Quranın canlı Quran idi Peyğəmbər. Bu xanımı dedi. İndi bu da ayə deyir ki, mübahilə ayəsində deyir Allah-u Teala ki, Əli Peyğəmbərin canıdır. Canlısı da Peyğəmbər Əli də bir nədir? Canlı bir Qurandır. Yəni o ayələri Əmirül Möminində görmək olar. Ona görə bir möcüzədir Əmirül Möminin. Gözəl. Bəli. Ona görə deyirlər ki, Qədir gecəsi bir dənə Quran nazil oldu, bir dənə də Quran sanki səmaya qalxdı. Əmirül Möminin üçün Qədir gecəsində vuruldu, birinci Qədir gecəsində vuruldu, ikinci Qədir gecəsi, ikinci Qədir gecəsində dünyasını dəyişdi, üçüncü Qədir gecəsində imamın üçünə düşdü belə deyək. Hamısı da Qədir gecələrdir, fikir verirsiniz, Qədir gecələri. Biri nazil oldu, biri suud elədi, biri qalxdı. Biri natiq Qurandı, biri samiti Qurandı. Bəli. Bəli, çox gözəl, təşəkkür edirəm, acı sizə. Mən sizə. Deməli, arzu yazır, salam, Həzrəti Mehdi zuhur edib, bunun haqda nə deyə bilərsiniz? Zuhur edib. Bəli, sual. Xeyr, zuhur eləməyib, zuhur eləsə bilərdik də. Xeyr, xeyr. Bunun haqqında nə deyə bilərsiniz? Bunun haqqında bunu deyək ki, zuhurun əlamətləri var, zuhurun nişanələri var, o zuhur etdiyi təqdirdə o müəyyən nişanələrlə biləcək. Bir aləmdə səs olar deyirlər və yaxud ümumiyyətlə, məhdəviyyət haqqında məlumatlanmaq yaxşı sual. Çox ehtiyac var ki, məhdəviyyətlə bağlı mövzuları, bu suallar həllini tapmalı. Yox, hələ İmam Zaman Əlisəm zuhur eləməyib, qeyb dönəmində yaşayırıq. Zahar Abbasov yazır, salam, Quranda imamət varmı? Quranda imamət haqqında nə qədər ayəsizsiz? Və cəalnahum əyimmətə yəhdunə bi əmrinə. Allah Quranda buyur, biz imamlar qərar vermiş ki, o imamların xüsusiyyəti budur ki, onlar hidayət edirlər insanları. Başqa bir ayədə onları tərif eləyəndə deyir, əvxeynə iləyhim fiiləl xeyrat. Biz onlara gözəl əməllərin özünü vəhiy eləmişik sanki. Vəhiy Peyğəmbərə gələr, o mənada vəhiy gəlməz. Amma bilirsiniz, vəhiy bir geniş anlamda var. Geniş anlamda, məsələn, o geniş anlamda olan vəhiy nədir? Məsələn, Allah deyir ki, bal arasında biz vəhiy etdiyinə mənada, yəni o işləri görməyi. Bu vəhiy geniş anlamda. Xüsusi mənada sonuncu Peyğəmbərdən vəhiy bitdi. Bundan söhbət getmir, aydındır.
deyir əvhəynə iləyhim fiiləl xeyrat. Deyir, biz onları tərif edir. Allah deyir ki, onlar deyir, feil, gözəl əməllər onların vücudunda Allah elə daha vücudları bir həddə yetişib ki, onlardan yalnız gözəl əməl görünür. Sonra ləmma səbəru, səbirlidirlər. Bir ayatına yuqinun, yəqin əhlidirlər bizim ayələrimizə, əhl-i beyt tərif. Allah tərif edir imaməti, yəqin əhlidirlər. Yəqin əhlidə kimə deyirlər? Nuriyə İbrahimə mələkutə səmavati və ərdi yerin göyün batinini göstərdiyi kimə? İbrahimə. Axında ayən deyir ki, yəqin əhli oldu. Yəqin əhli o kəsdir ki, batinin görə bilir, aləmin həqiqətlərin görə bilir. İmaməti Allah belə tərif edir. İndi cailü kəlin nası imamən. Allah deyir, mən sənə imam qərar verdim Quran-ı Kərimdə. İmamət haqqında çoxlu ayələr var Quran-ı Kərimdə. Allah imamətin həm xüsusiyyətlərini sadalayıb, həm hansı kim təyin eləməlidir onu, Allah təyin eləməlidir, insanlar ona toxunub Allah taala. Belə ayələr çoxdur. Bəli, gözəl. Ya Zəhra, yazır salam, hacıya sualım var. Gələcəkdə başımıza gələn bəla və çətinlikləri çəkməmək üçün çoxlu şükür etmək, istiğfar etməyə çətinlikdən qurtararmı? Ötən həftə buna qısa toxunduz. Hə, bir dənə ayə yadıma düşdü. Dəf, rəf məsələsində toxunduz. Yox, bir dənə ayə yadıma, dostlara deyim qo ayəni göndərsinlər. Deyir ki, Peyğəmbərə Allah deyir, əntə fihim. Və orada o ayədə bu hissə var ki, deyir, sən olayın içində sən deyənə bəla göndərmək, orada istiğfar haqqında söz olmalıdır. O ayəni göndərsinlər. Bəli, indi tapsalar göndərərlər. Digər məsələ, insanın şükür eləməsi, bəlalardan qurtulması üçün nədir? Bir vasitədir. Şükürümüz çox olsa, bəlalar da azalar. Bu bir məsələ. Dualarımız azalsa, bəlalar çoxalar. Hədis var. Dualarımız azalsa bəlalar çoxalar. Dualarınızı çoxaldın bəlaların azalması üçün ayəni göndərdim. O mə kənə Allah liyuazibəhum və əntə fihim. Allah deyib bəlanı göndərmir onlara. Niyə? Sən olay içindəsə ona görə. Sənin hörmətvə. Peyğəmbərə deyil. Sonra deyib və mə kənə Allah muazibəhum və hum yəstəxfirun. Allah bəla göndərməz onlara. Niyə? Çünki onlar tövbə eləyirlər. Ayə deyə maraqlıdır. Deməli, tövbəni dəf edən amillərdən də, bəlanı dəfələn amillərdən tövbədir. Özü cəm halda. Və hum yəstəxfirun. Yığışa bir insanlar bir yerə birlikdə əllərini qaldır. Allahım, bu bəlanı bizdən dəfələ, bu bəlanı bizdən uzaq elə. Cəmiyyət istiğfar eləsin gəlir bəzi bəlalar üçün. Bəzi bəlalar üçün gəlir cəmiyyət istiğfar eləsin ki, cəmiyyətdən soğuşsun, geçsin. Və ləv ənnə əhləl qura amənu və təqıf ləfətəxnə aleyhim bərəkatı minə səmavatı və lərdi. Quranda ayə var. Cəmiyyət yığışsaydı bir yerə, əlini qaldırıb, boyuna düşənlərə eləsəydi, təqvalı olsaydılar, iman gətirsinlər, Allah deyir, göyün yerin bərəkətini nazir eləyərdim sizə. Həm bu tərəfi var, həm o tərəf var. Cəmiyyət yığışıb birlikdə istiğfarlarını çoxalsa, yer üzündən bir bəlalar müəyyən qədər soğuşar. Çünki bəzi bəlalar bir məhkəsəbə təhidin, nasıl Quran deyir, etdiyiz günahlara görədir, özü kəsb eləmişsiniz, o gəlməyəcəkdir sizə. Hə, bəzi bəlalar var ki, zatən yazılıb, o olmalıdır, bəzi bəlalar var, bu şəkildə də bəzi bəlalar var. Bir də bəla niyə gəlir, imtihan niyə olunur? Bunun haqqında məsələn Allah-u Teala Quran-ı Kərimdə deyir ki, buyurur, bəlanı mən sənə göndərəm ki, çünki sənin imtihanlarla səni üzləşdirəm, ona görə sənin içindəki potensiallar o imtihanlarda aktuallaşır. Allah niyə imtihan edir insanı? Məllim niyə imtihan edir? Məllim ona görə imtihan edir ki, bilsin tələbəm nə həddədir. İki niyə imtihan edir? Ona görə imtihan edir ki, ona başı salsan bu həddəsən. Allahda imtihan başqadır. Ya Qurana baxın, Fəcr surəsində Fəyəqul Rabbi əkrəməni. Elə ki, bir dənə ona deyir, neyməti göndərdi, imtihan elədi, fə nəammahu, fə əkrəməhu. Elə ki, bir neymət gəldi, ona bir imtihan edirik biz. O nə deyər? Deyər, Rəbbi məni hörmətdə elədi. Bir dənə bizdə bir çətinlik gələn ki, müsibət gələn ki, deyər, Rəbbi məni elədi, məni əzir. Deyir, kəlla. İkisi də dövür. Nə verəndə əzmək üçün, nə alanda əzmək üçün, nə verəndə əzmək üçün. Sən imtihan edirəm. Amma orada Rəbbi kəlməsi gəlib. Rəbbəm deyənə sən imtihan edir. Rəbbin işi nədir? Becərtmək. Rəbbin işi nədir? Tərbiyə eləmək. Rəbbin işi nədir? Bağbanlıq. Yəni, fidanı ağac eləmək. İnsanın içində olan potensiallar sanki bəzilər toxum kimidir, bəzilər fidan kimidir. İmtihanlarla o toxumlar düzəlir, o fidanlar ağac olur. Fəlsəfəsi də imtihanın budur.
ki insan imtahanlarda ucalmağa başlayır. İmtahanlar gəlməyəndə elə olduğun kimi qalarsan. İnsan imtahanlarda səbri nə olur? Səbr toxumu düzəlməyə başlayır. İnsan imtahanlarda fədakarlıq fidanı ağac olmağa başlayır. O zaman tuba olur ki, sən əməl edirsən, dözürsən səbrinə. İnsan imtahanlarından ucalır. Bu imtahanların da bir mənası idi ki, bunu söylədim. Deməli, bəladan qurtulmaq istəyirsə bir dua gəlib. Bəla üçün qurtulmağın bir yolu duadır. Yəruddul bəla, duada hədisdə var ki, dua bəlanı dəf eləyər. Yaxşı. 2. İstiğfar eləməkdir, Allahdan bağışlanmaq diləməkdir. 3. Şükür eləməkdir ki, bəlanlardan sovuşar insan. Aysu Süleymanova xanım yazır, İmam Zaman ağanın anası müsəlmandır. Sözsüz ki, müsəlmandır, Qari Nərcisqan da yəni, müsəlmandır. Amma ola bilsin, sual buradan qaynaqlanıb ki, anası Roma, bəli, oradan ki gəlmişdi, oradan amma müsəlmandır sözsüz, bəli. Yəni, Avropadan olsa da... Bəli. Səidə İbrahimova, salam, salam aleykum, namaz qılıram, ibadət edirəm, ancaq hansı işə əl atıram, uğursuzluqla nəticələnir. Bütün işlərdən əl götürmək istəyirəm. Dünyəvi problemlər ibadətimə də təsir edir. Mən necə edə bilərəm? Bəli. Bunu çoxu verir də. Günümüzdə kimlə rastlaşırıq demək olar ki, çox verilən suallardan. Başa düşdüm, mən elə olar düşünürdüm indi. Biz insan gəlir ruhu kiçik olanda, 1-2-3 addımda yıxılır. Ruhumuz gələk böyüsün. Ruhumuz gələk o qədər böyüsün ki, la təxuzulu ümmətə layim. Onu ruhdan salmaq istəyən insanlar onu ruhdan sala bilməsin. Bir çətinlik üzv verəndə yıxılmasın, möhkəm diyansın. Rabbi səbbit əqdamına, ayaqların möhkəmini. Ruhu da böyütməyin içində şərt var. Biri elm mərifət də Allahdan istəməkdir. Rabbi zidni əlimən. İnsan Quran ayəsidir, Rabbi zidni, mənim ruhumu böyüt. Elm mərifət vasitəsilə. İkinci, ləin şəkərdüm ləzidən nəkum. Şükür üçün ruhuz böyüyər. Üçüncü, fəuləki humul muzifun. Zəkat vermək deyir. İnsan zəkat versə, Quran deyir, ruhu böyüyər. Zəkat da lazım deyil hər şeylə. İnsan malı, mülkü olar, oradan, məsələn, zəkatın gəldiyi yerlər var. Amma hər şeyin öz zəkatı var. Məsələn, deyilər, insanın gözəlliyinin zəkatı iffətdir. Zahirə Allah gözəlliyi versə, iffəti gəlir olsun. Aydındır. Gücün zəkatı məzluman ziyar olmaqdır. Elmin zəkatı nəşirdir. Hədisdə var, elmin zəkatı danış, bildir, ver. İnsan elmini verməyəndə, zəkat necə çıxmayanda nə olur? Hədisdə var ki, xuzmin əmvali, ayədə, xuzmin əmvalim sadəqə tutəhhiruhum. Al ki, zəkatı pakilayasın. Almasa onu deməyən insan nədir? Napakdır. İnsan elminin zəkatını verməyəndə ruhu napak olur. Ver ki, ruhun pakilaşsın, bir. Bir də ver ki, yeri dolsun. İnsan elmindən verməyəndə, elm bil, ora boş, dolmur da. Ver ki, Allahın yolunda o yer boşalsın, yeniləri gəlsin. Doldur da yerini. Deməli, biri insanın şükür eləməsidir. Şükür insanın ruhunu neynir, böyüdür. İki, elm, mərifət, Allahla bağlı tanışdıq. Üçüncü, zəkat verməkdir. Dördüncü də var, Allah Quran-ı kərimə buyurur, İzə tutla aleyhi ayatihi, elə ki, Allahın ayələri olaraq tilavət olunur, zadət və imanə. Artırlar, ruhları böyüməyə başlayır. Quranla ünsiyyət qurun. Quranla ünsiyyət quranda insan ruhu böyüməyə başlayır. Deməli, dörd dənə dedim sizə. Quranla ünsiyyət, elm, mərifət Allahla bağlı. Üçüncü, şükür eləmək, dördüncü, zəkat verin. Bu, insan ruhun böyüdür. Elə ki, insan ruhu böyüdür. Ələm nəşrah ləkə sadrak. Və vədə'nə ənkə vizrak. Əlləzi ənqəzə zəhrək. O yüklər ki, var insanın deyil, belini sındırar, da sındırmır. İnsan möhkəm dayanır. Onlar inə bilir, götürə bilir, afara bilir, yıxılmır. İnsanlar onu yormur, möhkəmdir dayanır. Kəl cəbəli rasi hədisdə var ki, möhkəm bir dənə dağ olur. Hədisin davamı üçün nədir? Küləy gələr, küləy onu istiqamətini deyəcək, küləyi dağ yerindən çıxarda bilər. Əsla. Küləy dağda olan gülləri götürüb apara bilər, dağ yerinə tərəf edə bilməz. Allah hədisdə deyilə, kəl cəbəli rasi olun, möhkəm olun, dağ kimi. Əgər dağ kimi olsanız,
Daha yeri də siz saxlayarsınız. Bilirsiniz də, dağ çox olan yerlərdə o zəlzələ olanda nə edir? Oranı qoruya bilir. İnsan gələk o qədər güclənsin ki, ətrafını saxlaya bilsin. O həddə yetir, çünki özünü saxlayın və təvasov, biz səbr olun, insanlara səbrə dəvət edin, möhkəm olmağa dəvət edin. Yolun dedim sizə, inşallah şükür eləmək, Quranla hissiyyət qurmaq, ilahi mərifəti əldə eləmək, zəkat verməklə ruhunuzu gücləndirə bilərsiniz, böyüdə bilərsiniz.